Salam, xoş gördük, hörmətli izləyicilər. Saray qəsəbəsində bu ev satışa çıxarıldı. 2 sotun içərisində 3 otaqlı evdir. Ancaq 100 kvadratlıq evdir. Təsəvvürlə 100 kvadratlıq ev, böyük kvadratlıq evdir. 75 min manata. Qiymətindən qəti narahat olmayın. Bax, əvvəldən deyirəm sizə. Bura gəlib danışsız, ev sahibinin özü ilə razılaşa biləcəksiniz. Yəni, tam əminəm ki, bu evi mütləq razılaşa biləcəksiniz. Qoşadaş kubiklə tikilib, fundamentli kəmərli evdir. Hardan istəyirsiniz yoxlada bilərsiniz. Gör siz evə baxmağa gələndə başı çıxan adam olsa onu da gətirin. Yəni bu ev sahibinin sözləridir. O qədər özünə arxayındır ki, yəni özləri ilə kimi də istəsələr gətirib bu evi yoxlatdıra bilərlər. Deməli, 2 sotun içərisində 3 otaqlı ev, 100 kvadratlıq ev 75 min manat satışa çıxarıldı, qiymətində endirim olunacaq. Kupcalı, yəni paket kupcalı. Bu evi alandan sonra birbaşa qeydiyyata düşə biləcəyiniz bir evdir. Kanalizasiyası mərkəzidir. Qaz sayğacı, su sayğacı, işıq sayğacı hamısı var. Sonra bir də ərazini qoy istədiyim harada yerləşir. Bura bir neçə yerdən gəlmək olar. Məsələn, biz özümüz şəxsən gəldik, Yetər Şaldıq sarayı var. Yetər Şaldıq sarayının yanı ilə yol gəlir. Oradan gəlirik. Yanından evin hardasa bir neçə 50 metrliyindən 523 nömrəli Sumqayıt marşrutu. 522 nömrəli Sumqayıt marşrutu var. Evin 50 metrliyindən keçir. Amma ümumi yola çıxmaq üçün nə qədər məsafə olar? Hardasa bir 350 metr, 400 metr məsafə olar. 350 metr belə olar. Ümumi yola çıxmaq üçün, asfaltdan yola çıxmaq üçün. Böyük kvadratlıq evdir, çox gözəl, yüksək keyfiyyətlə tikilmiş evdir. İnanıram ki, bu evi görən kimi bəyənəcəksiniz. Biraz fərqli proyektdir, fərqli təmiridir. Baxın, görürsünüz, maşın saxlamaq üçün xüsusi yeri var. Burada da ağac əkmək üçün qəşəng səliqə sahmanlı yeri var. Evin sağında da yeri var, solunda da yeri var. Görürsünüz, sağda da ara məsafəsi saxlanılıb, solda da ara məsafəsi saxlanılıb. Görürsünüz, bax, tam izah edirəm ki, dəqiqliyindən görəsiniz. Pəncərələrimizə bir dənə baxın, şəbəkə pəncərədir. Üstü tarsovka emusiyadır, hasarlar da tarsovka emusiyadır. Pilləkənlərimiz də bax belə mərmər qranitlə bəzədilib. Bu da burada padval var. Bir dənə zəhmət olmasa bura gəlin. Bax, padvala mən düşürəm ki, burada tam dəqiqliyindən görəsiniz. Bax, indi hal-hazırda burada biraz avadanlıqlardan qalıb, bunlar hamısı buradan yığışlanıb təmizləniləcək. Bax, ayaq üstə rahat durmuşuq. Atmaların görsünüz də sıx-sıx atılıb. Qanuni şəkildədir. Hər şey standartlara uyğun tikilmiş bir evdir. Qalan şeylərini inşallah siz gələndə burada ətraflı bir də sizə izah eləyəcəyik yerində canlı. Neçə daş kürsülüdür? 9 daş kürsülü. Gəlin, zəhmət olmasa evin içərisinə baxaq. 9 daş kürsülü evdir. Buradan da krişaya çıxmaq üçün qəşəng səliqəli yer qoyulub. Bax, gəldi, indi çatdıq bura. İndi bir dənə bura diqqətlə baxın. Baxın bura, bax, koridordur. Görün, nə qəşəng səliqəli aboylar vurulub. Kətan, bahalı, qəşəng səliqə sahmanı aboylarda özünüz gəlib yerində görəcəksiniz. Otaqlarımızın da çatdırdan buradan görürsünüz. Siz də zəhmət olsa gəlin. Bax, belə böyük bir koridordur, görürsünüz, koridor. Birinci mətbəxi göstərək də. Bax, bu mətbəximiz. Bax, bu mətbəxdir, görürsünüz. Mebel arası keramika vurulub, bütün nöqtələri qoyulub. Pəncərəmiz də açırıq birbaşa öz həyətimizə. Pəncərəmizə bax. Bir də zəhmət olmasa qoşadaş olmağını buradan göstərək. Bax, pəncərənin qalınlığından qoşadaş olmağını sizə göstərirəm. Gəlib yerində canlı baxanda bir də görəcəksiniz. Bu bizim mətbəximiz idi. Mətbəxdə də TV stent qoymuşuz. Bax, mətbəxdə də TV stentə qədər qoyulub. Aspiratorun yeridir. Xüsusi bir yeri var da, görürsünüz, beşi açılıb oradan. Davam edək. Qapılarına bir dənə zəhmət olmasa göstərək qapılarını. Bax, qapılarını tam tutun, qoy düşsün. Biraz arxadan tutun, bax belə, görürsünüz. Ramkanın içində qəşəng şəbəkəli qapıdır. Bu da bizim qonaq otağımız. Bu da bizim qonaq otağımızdır, yəni zal. Görürsünüz, baxın, səliqə səhmanlı evdir. Burada da pəncərəsi var, əlavə bir dənə havalandırması fortika qoyulub. Kondisionerin şınuruna qədər yerləri qoyulub, TV stentin yeri qoyulub. Bunun da xüsusi aboyu qəşəng zövqlə bəzədilir. Tavandakı patoloka baxın, alçıpanların üstündə spotlardır. Spotlar da bahalı spotlardan. Bunların hamısı yerində izah edəcəm. Əlavə vaxt aparmaq istəmirəm. Mətbəxi göstərdim, qonaq otağını göstərdim. İndi bu yataq otağına baxın. Bax, bu bir yataq otağıdır. Baxın, bax, əlimi belə açsam görəsiniz böyüyü. Bax, bu bir yataq otağıdır. Burada da bir yataq otağımız da buradadır. Gəlin buna da baxaq. Bax, bu da bir yataq otağımız.
Bu da bir yatırım. Hamısı fərqli aboylardır, bir-birinə oxşamırlar, işıqlı göstərir evi. Yəni işıqlı aboylardır, qəşəng zövqlü aboylardır. Bu da sanitar qovşağımız. Baxın. Bu da sanitar qovşağımız. Bax belə. Deməli, bir də izah edirəm. Saray qəsəbəsində Yetər Şaldıq sarayının yanından da bura yol var. Aptek var. Aptekin yanından asfalt yol gəlir. Oradan da yol var. Yəni 1, 2, 3 yerdən yol var. Siz bu evə baxmağa gələndə mən sizə fərqli yollardan göstərəcəm. Hansı yol sizə uyğun olsa, inşallah bu evi alandan sonra o yoldan gedib gələrsiniz. 75 min manata satışa çıxarıldı. Fərdi yaşayış kupcalı evdir. Yəni bu evi alandan sonra qeydiyyata düşə biləcəyiniz evdir. Nəqd satışa yararlıdır, ipotekaya da yararlıdır. 75 min manatdan qəti narahat olmayın. Siz gəlin ev sahibinin özü ilə mütləq görüşün. O 100% bilirəm ki, qiyməti sizlə razılaşacaq. Allah alana da satana da xeyir versin. Sağ olun.